Qaraçay Çərkəz Respublikasının senatoru Rauf Araşukovla atası Qafqazın qaz kralı hesab olunan Raul Araşukovdan sonra Moskvanın Basma rayon məhkəməsi onun kürəkəni Ruslan Ağayevlə bağlı həbslə axtarış qərarı verib. Qalanyus xəbər verir ki, o da qohumları kimi Qazpromdan qaz oğurladığına görə ittiham olunur. Xatırladaq ki, ata və oğul Araşukovlar Qazpromdan 30 milyard rubl dəyərində qaz oğurladığında Xatırladaq ki, ata və oğul Araşukovlar Qazpromdan 30 milyard rubl dəyərində qaz oğurluğunda təqsirləndirilirlər.